Bir deşti onlar. Ya karna vırırdı mı gördüğünü de dang dang. A mi nada bula auga strelet. Zum panegre, реле ге тест чай. Скорость падения быструю сделай. Алаша пасы кашавы. Парашют аслан. А парашют асланда хара сола сага вераза. Анза беле сых ашагы сых. Видишь, скорость падения 230 километров в час. Это она говорю, а они чулер автоматно без дождя. Я бы там главное ствол взять хотя бы, блин. Ствол алысам, бронежилет алысам, легче играть хотя бы. Энергетик. Бра, блядь, гёт ер, да, эр тэфтэн сан гёрюлэ. Thank you very much. Yaptın bir şey. Ben Winchester yapmışım. Buradan test pazar yıkıp survive edin adam. А мы выиграли игру еще, потому что мы, блядь, как крысы там сидели, блядь. Ela gizlerdi, da. Hoppa. Bir daha kalı papak tapmak işte. Eşe tapmadım su kabına diye la. Su kabına. Evet, bronik trener şlemi keyiz. Uzağa gaz var, yan bayan olarak olmasa. А то проебем, бля. У тебя алмаз, а у меня почему на золото спустился, бля, хабамба. Йоха, я выходил много. Кирилдым цихырдым, кирилдым цихырдым. Ала цихта, цихта, ала мана кирилдым цихырдым. Вот бы тёхты, да. Все. Второй шлем нашел. Yaxşı ağırlıqda bum bum var ya. Gəl lan qoy. Üstünə qoy metkanı itirməyim. Metkan qoy vsyo. I got supplies. Tak. Ha koydun hiç görsem ben sen Metcom'da başa düşmüyor olma sen koymağı. Bak üstüne koyanda ti fotoğrafı vidiş I i got dealer supplies. i on pişir şto ti vidiş kimse gelir. Eşidirin kimse. Patron koymadı ne la 10 tane patronum var böyle. Kalaşık bir yığılmaz var. Ha, su 30 tane adam. Ha ne inir Reşal? Üstü zona gede. Oh gede öldüre kimse. Gede onu öldüre elinden ala onu. Прицел есть какой-то? У меня ноль прицела, блядь. Ох, сан, о, гюлята. Прицел таптом. Третий и второй. Все. Гелир. Сенсен. Samolotlar gel. 2 tane samolot gel. Neyse. Biri solda. Ha, biri soldadı. Biri de başımızın üstündeydi. Göğe hansı atacak? Böyle görmürüm ya. Millet. Gör. Attı yoksa yok.
Ты не в центре, ты же хабамба. Оба тафа. Şenge gö... Of gel, getti ora. Ya kto da opet ne streljaje? Kırgın mı? Hop al, elini alacağım bir de ha. Tələsmə də yavaş yavaş. Üzə bilirsən hardadılar. Üzə oraya gördüm o. Tələsmə. Vıracam mı? Tələsmə. Dayan. Nidvig isə. Dayan Nidvig isə. Onu yoxsa bir ayet. Evet. Sağ ol, sağ ol. Tələsmə. Birini vurdun, biri də qalmalıdır. Nada второго найти. Dey soldadır, başımın üstündədir. So, iki nəfər yazdı. Üşü adın yer. Üşü adın yer. Bostdur. Dört tank. Dört tank grev tapdı. Dört tank grev var burada. Bu götürənin meydin tapsam zor olacaq. Götürən yığmışdı böyle. Xuyu taparsın ama bəxtdə bax. Нет, иди помоги найти. Тут мейд должен быть, который собрал и бежал. У него до хрена чего-то должно было быть. А. Что-то... Нет. По этим вопросам ко мне не подходило. Блин, это циндер. Вот этот мейд, видишь? Он пустой. А еще один мейд должен быть. А. Он доходит. Ты ахты парашюты дюзгавагом, да, на пятерку. Опа, мейд вавурда. Да. Это не тот мейд. Кидай пеша. А, истерди меня. Вот здесь. Görsən şey. Gel lan. Qabağımızda dağın dalını götürə bilmiriz yalnız onu. İnsan zaman güllə vurdular yoxsa yox. Tamam vurdular yalan. Oy, 6-cı prisel tapdım. Dərəbisin, dərəbis, qaçıram dalınca. Qaçıram. De, qabağındadır, qabağında. Bu günə qıralı. U mənə şüstoy prisel. Kar var burada, əsit. Kar istəmirsən. Üçü tulladım. Üçü orada tulladım. Ya da alın benim sen. Ya. Ты, короче, профессионал по этим, да, еще по лимонкам. Гренадер.
Gəlir. Tələsmə, gəlir. Görürsən o hanı, petxı. Daldan, dal, sən vuran daldandır. Daldakı sən vur, qabadakı sən vur. Daldakı kim vur, daldakı kim vur. Hamısı bot idi, yola. Böyle treç SKS yesi, xoç üçü de vəzmi. Optika yok, şeydir, şlem treçi porvanı. Mənə gəldi güllə dəydi, bilə. Getdi. Zonanı bağlanacaqsa. Gel, zona bağlandı. Ya случайно магазина нету? Увеличитель магазина. Super. Da. At 30 patronun çətin də oynama. Ve göt fıran gedir bura. Yavaş yavaş gidiyor. O mene prizil mırcil yes, so yes. Şimdi bunlar bir yarısı birbirini kıracak. Главное увидеть последних. Bek kaçma, bek kaçma, yavaş yavaş. Al bak kar üzerinde. Ben çok kaba gördüm, tələsmə. Popkamp diye haberim var. Gelin de oradan aktardım onları bilet. Он кинафа. Осталось 10 петушков. Baxacağım yukarıda görüm kim görürüm. Altıncı brisi aldı da mende. Şey de yanır orada ona bak. Airdrop da oradadır. Не надо высовываться сильно. Ты в шанге гетти, дала. Гетти в шанге просто. Обычно да гай üstümüze. Обычно да üstümüze гай. Бах. Ha, düzü de üstümüze gel. Ola fişek второй здесь attılar. Haberim var. Attı düz biri yanımızdadır bak. Gel yakındakine gede gel. Eliş.
Ama yandırma özü. Gülle atmamıştan qaba yandırma. Götfrenler ne kadar tapdılar bir şey. Ama sen bana qabağdasın ha. Onu elinden al. Xaraşı. Allah uca atır qabağımda. Biri qabağımda atırır. Uluşaqla. Necə eləyə ola? Biri qabağımda atır solda. Dayan, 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 dələsmə, dələsmə. Sağdan burası biri güllə atır. Dalında. Şey göt üstün görmürəm prosto. Deyə göt fırına atırlar oradan. Sən vırırlar. Ya tam nikogo nету, da? Hardan taptın? Domik'te ha? Yok şeyin yanına hiç kim girmedi yala. Tüstürür ki işte la. Ничего, ничего, ничего. Ничего, ничего, нормально. Просто sağda uşaqlar var, sağdakilardan qorxuram. Böyle sür. Deyi vurur, deyi. Böyle kuluşak ne attın, ne lan? Gizet yok bilir. Daha terpen beni gizden. Atı gizet yok bunu gösterir lan. Ay böyle, bana vurdular soldan. Böyle. Ağzını da, bana uca öleceğim. Bana kaldırmasın öleceğim. Gel kaldır gel. Baktıma bak su kabul et. Bilem bilem kaç. Dayan da girim zona. İdi поднимай быстро. Давай давай vaktimiz var. Tez eleman kaça bilim. Öldürməsə yaxşı. Hamı bomba silahı var yala. Bura kaskamı siktir elədilər yala. Verim. Papaq tapmaq lazım mənim. Papaq tapdım. Bir tapdım. Belə qapını aça bilmirəm yala. Əşə, mənə qoruya bilərsən şart. Center bro olacaq. Ora girməyəcəm, ora pis yerdir. Sanki atçıqlıdır. Mən evin içində olmaq istəyirəm. Ya, mən yerimi tutdum. Sən göt baş eləcəklər. Uca sənin yanında da dolbayıb. Mən prizelinə baxıram sən tərəfə. Mən sən dedim ki, onu girməyə ev lazımdır, ev. Davay tərpənmə.
Sen 60'ım, ben 60'ım ayrı daha. Sen solunda. Я по зоне смотрю, никого не вижу. Никого не вижу. Так, кем защитрям? Защитрям. Birim vurdum çünkü. Krasavçı, gidin sesimi çıkartma. Ben 5 nefer öldürdüm. Huh.